Xaçmazda turistlər əsasən Navran ərazisində olan meşələrə üz tutur. Bura dənizlə həmsərhəd olduğu üçün insanlar eyni anda iki qat həzz yaşamağa meyl edir. Amma belə olan halda turistlərin əksəriyyəti meşə təsərrüfatına ziyan vurur. Adətən meşədə istirahət edən layihə ərazini çirkləndirir ya da yanğın təhlükəsizliyi qaydalarına əməl etmir. Yeyirlər, içirlər, istirahət edirlər, çıxıb gedəndən sonra onların arxasınca əksər hallarda çox acınacaqlı bir vəziyyət yaranır ki, bu doğru atılmış tullantılar olur, yaxud tam söndürülməmiş ocaq olur. Hazırda Azərbaycanda turistlər meşə fonduna aid ərazilərə maneəsiz girmək hüququna malikdir. Bu sahədə heç bir məhdudlaşdırıcı qayda yoxdur. Yalnız yanğın təhlükəsizliyi qaydalarının pozulmasına görə turist inzibati xətalar məcəlləsinə görə cərimə oluna bilər. Hər bir vətəndaşın meşədən istifadə etmək hüququ vardır, konstitusion hüququdur. Lakin yanğınla əlaqədar olaraq, yanğın təhlükəsi dövründə iynə yarpaqlı ağacların olduğu ərazi və yaxud da uzun müddət yağıntı olmadıqda, meşədə quraqlıq olduqda bu ərazilərə məhdudiyyətlər yaradılır ki, insanların giriş çıxışı azaldılır. Meşələrdə turistlərin qayda pozuntularını aşkarlamaq isə əsasən meşə gözətçilərinin öhdəsinə düşür. Balansında 9000 hektar meşə ərazisi olan Yalama Meşə Mühafizəsi və Bərpası müəssisəsindən cəmi 20 meşə gözətçisi var. Bu hesabla onların hər biri təqribən 300-500 hektar əraziyə nəzarət etməlidir. Bu iş isə o qədər də asan deyil. Cəlal Fərzəliyev, Yusuf Məmmədov, Xaçmaz.